Hər vaxtınız xeyir. Əziz həmvətənlər, çox sevincli günlər, xoşbəxt günlər yaşayırıq. Keçən verlikdə də əslində bu vaxtda danışdı. Əslində nə dedi? Cümləmizi necə bitirdiki? Məsələ bitdi. Həqiqətən 35 il bu problemlə, separatizmlə mübarizə apardıq. Qətliamlarla üzləşdik, müharibələr oldu, itki verdik, amma sonu bizim üçün uğurlu oldu. Amma bu günlərdə bir başqa kədərli olay da baş verdi. Yəni bizim tanınmış millət vəkillərindən ictimai fəal jurnalist Qənrəxan Paşayeva vəfat etdi. Allah rəhmət eləsin. Amma yəqin onun da ruhu şaddır, çünki artıq Azərbaycan polisi Xankəndinə daxil oldu. Biz ümid edirdik ki, Qarabağ ətrafı rayonları boşaldacağıq, Şuşa, Kəlbəcər, Laçın azad edəcəyik. Amma Xan kəndinə daxil olacağıq, bunu təsəvvür etmədi, bəlkə çoxumuz çətinlik çəkəcəyik, amma ona da nail olduq və onu da əldə etdik. Bugünkü proqramda elə bu mövzunu müzakirə edəcəyik, nəticələri müzakirə edəcəyik. Qonaqlarımız siyasi şərhçilər Elçinbəy Xalidbəli və Zarrbəy İbrahim. Hoş gəlmisiz. Hoş gördük. Elçinbəy, yəni biz uğurdan danışırdıq və məsələnin bitdiyini də deyirik. Amma hansısa bizi yenə də gələcəkdə nəsə bir təhlükələr gözləyə bilərmi? təhlükə həmişə var. Dövlət varsa, xalq varsa, sırf erməni separatizmi ilə bağlı təhlükə ola bilərmi yenə də? Əlbəttə ki, ola bilər. Erməni varsa, e, təhlükə də həmişə var. Onların e, ermənlərin Azərbaycanına qarşı, Azərbaycanına qarşı, Azərbaycan xalqına qarşı ən böyük təhlükəsı ondan ibarətdir ki, nə qədər qərbə olsa da bu e, xalqın beyninə yerləşib ki, Azərbaycan xalqına aid torpaqlar onlara aiddir. Ee, sonra bizim e, mədəniyyətimiz, incə sənətimiz, e, bizim xalqımızın yaratdığı bütün e, müsbət hər şey e, bular oğruyub öz adlarına çıxma lərdişdildilər e, və, və gələcəkdə də böyük ehtimalla buna cəz göstərəcəklər. Yəni bizim bölgəmizdə nə qədər erməni varsa, erməni xalqının təmsilçiləri varsa, Ermənistan dövləti varsa, Azərbaycan dövləti həmişə güclü olmalıdır. Azərbaycan ordusu həmişə güclü olmalıdır, istənilən çağırışlara həmişə hazır olmalıdır və onun da nəzərə almalıyız ki, ermənilərin Azərbaycana qarşı yaratdığı təhlükələr sadəcə erməni xalq ermənlərinin özləri ilə bağlı deyil. Onlardan istifadə edən, alət kimi istifadə edən beynəlxalq güclərin maraqları ilə qurduğu planlarla bağlıdır. Bildiyiniz kimi Cənubi Qafqaz hazırda e, dünyadakı bir çox beynəxalq siyasi iradə mərkəzləri arasında nifaq almasına çevrilib. Hər bir e, nüfuzlu dövlət, nəhəng dövlət Cənubi Qafqaza yerləşməyə çalışır və gələcəkdə bu regionun inkişaf perspektivlərindən özünə pay qoparmağa çalışır və təbii ki, bu bölgəyə yerləşmək üçün də Ermənistandan başqa zəif bənd yoxdur. Və ona görə də Ermənistan bizim üçün problem olaraq, ə, təhlükə olaraq həmişə qalacaq və bizim dövlətimiz də buna həmişə hazır olmalıdır. Hə, dedik, yəni Ermənistan problem olaraq qalacaq, amma bizdə bizim iki problemimiz var idi. Bir daxildəki erməni separatizmi, bir də siz deyən kimi Ermənistan-Azərbaycan. Əcsin bən sözlərinə quvvət. Yəni indi biz öz daxilimizdə məsələni bitirdi. İndi müxtəlif rəqəmlər ermənilər səsi. Son rəqəmlər güya indi bəlkə də bu verliş proqram efirə gedəndə daha da artaracaq. İndi indiyə olan rəqəb 80 mindən çox güya erməni Qarabağ tərk edib. Burda əsas maraqlı nədir? Gedənlərin bir qismi qayıda bilərmi? Və əsas suallardan biri: Hamsı mı gedəcək, yoxsa sizlə qalan olacaq? Çünki biz iki seçim vermişyik əslində onlara. Birinci seçim: Qanunlarımızı qəbul edin, yaşın sosial məsələlərizə həll edin ikinci sessiyonda qanunlarımızı qəbul etməyə çıxın gedin. Sanki elə bir vəziyyət yaranır ki, heç bizim qanunlarımızla yaşamaq istəyən erməni deyəsən tapılmayacaq. A burada mən birinci sualda mənim gedib tarixi analizinə də cavab vermisdim. O baxın 1813-1828-ci il müqavilələri, Gürcüstan və Türmənçay müqavilələri. Bunun da cəmi 90 il keçməmiş, yəni 67 il keçməmiş. 1897-də artıq Qonaçaq yaradıldı, yəni erməni təşəbbür. Orson Daşnaqçun yaradıldı. Buplar nəyi göstərir? Bunlar onu göstərir ki, ermənlər bu regionda belə özlərinə süni dövlətçiliyin yaratmaq və bu regionu məskunlaşdırmaq üçün necə səy göstərdilər və ə, ə, bu artıq ermənlərin bilirsiniz, bir paradiqmasını göstərir. Yəni biz ermənlərin bizim ölkəmizlə arasındakı separatizm meyllərinə və o vaxt Azərbaycanın qarşı işğalçı müharibələrinə biostrativ vəziyyət kimi baxa bilmərik, yaxud yax, yax, ilk imkan düşən kimi ermənlərin istifadə etdiyi vəziyyət kimi də baxa bilmərik bu ermənlərin milli siyasətinin və onların təbrincisi milli dövlətçilərinin bir fıx, ə, paradigma şəklində ortaya qoyulmasıdır. Yəni onlar hesab elirlər ki, Dodun miyatçım biz təxəyyül edirik, amma onlar bunu real ideyal olacağıcını baxırlar. Yəni bu baxımdan hələlik heç kim də deməyib ki, onlar miyatçımları inandırəcəklər. Onlar ə, amma miyatçım seçiciləri də tam anlasın. Miyatçım ya bizim dillə birləşmə deməyir. İndi bəl. kimdən kim birləşəcək? birləşəcək tərəf artıq yoxdur. Qarabağla Erməniyə <laughs> olsa 2000-lə birləşəcək. Gəlirik o məsələ. Yəni birinci olaraq <laughs> ən azı nəzəri, yəni biz başa düşməliyik Ermənlərin o geosiyasi, a, siyasi ambisiyalarının nəzəri əsaslarını başa düşməliyik. Ki, e, bu aradın qaldırılmıb. Yəni onlar hələlik öz tarixlərini reviziya eləmirdilər. Məsələn, bu o, nədən başlayır da? Bu imtina. Məsələn, ortada nümunələr var. Yaponiya var ortada və biz e, gö göstərə bilərik Almaniya var ortada və bunlar reviziyə edirlər öz tarixlərini, vaxtlar, öz tarixlərinə dəst götürürlər və dedilər ki, bəli, biz bunu düz eləməmişik, Bəşərat qarşısında, qonşularımız qarşısında, təcavüz etmiş ölkələr qarşısında günahçılıq və s. yəni bir mərhələ keçəndən sonra artıq demək olar ki, bəli, bunlar o tarixdən dərs çıxardı. Ola ki, biz Ermən biz baxırıq, 3 illik müharibə bitib. 2-ci Qarabağ müharibəsi və biz hələ heç bir belə bir təşəbbüs görməmişik. 1-2 Erməni tarixçisi istisna olmaqla. Yəni biz belə bir təşəbbüs görmədik və hətta Yəni sözünüzə qovət. Bir erməni tanınmış ictimai fəaliyyət deməyib ki, biz səhv elədik. Gərək bu olmuyardı. Gərək Azərbaycanlılar mübarizə etsə. Azərbaycan. Idi. Onlar nəyin ki Özbəkistanla münasibətdə bunu eləyiblər, nəyin ki Gürcüstanla münasibətdə. Nəyin ki Türkiyə münasibətdə. Yəni tək biz deyilikcə, yəni digər ölkələr də diqqət çəkirlər. Erməni separatizmlə, soyqırım törətmələrinlə biz hər üç ölkədə baş verir. Və bunlar bunu etməyiblər. Və ən vacib məsələlərdən biri odur ki, 1-2 e -e, tarixçi formal olaraq bunu o deyə, efirlərdə deyiblər. Biz Ermənistanda bu diskurs yoxdur demək. Yəni əgər siz diqqətlə tamuşasınızsa, heç bu müzakirə başlanmır. Heç bu müzakirə yoxdur ki, biz tarixi sərhədləri eləmişik, biz qonşularımıza təcavüz etmişik və bu ə, Özə bunu... söhbət uzaq tarixdən də gəlmir. Son, son 35 ili götürüb araşdırma araşdırmaq, araşdırmaq ən azı yox. Bunu bir dövlət səviyyəsində gətirməlidir. İndi bax, çox qərbə bir paradoksal vəziyyət yaranıb. Azərbaycan başlanğıcı çıxıb deyir ki, bəli, biz ə, Ermənistanın kubçasını qorumalıyıq, belə deyək də. Bu qədər vacibdir qorumalıq biz Ermənistan azad Azərbaycan torpaqlarına çəkildik. Biz Almatı bəyanatmasına əsasən bunu tanıyırıq, lakin demirlər biz işğal etmişik. Bax diqqətlə bu cümləyə fikir verək. Yoxdur. Bəyanatda heç bir dırub demir ki, başnazda daxil olmaqla Simonyan, Stigrygania, Homsdru demək istəmirlər ki, biz işğal etmişik. Bu sözü demirlər ki, biz Azmə torpağını işğal etmişdik. İndi geri qayıtmışıq. Yəni bu bu azad azad eliyiblər. Bu diskurs olmadığından görə mən it's about uh Svetlana Guvetto. Bu diskurs olmadığından görə biz bu mübarizə yəqin ki permanent xarakter daşıyacaq və biz təxminən elə hər müddətdən bir bəli, müddətdən biz, biz İsrailin təcrübəsini öyrənməliyik, çox ciddi şəkildə öyrənməliyik. Daimi münaqişə vəziyyətində yaşamaq, gərginliyi vəziyyətində yaşamaq. Yəni ki bir müddət orta perspektivdə bizi bu bu gözləyir. O çıq qaldı ikinci məsələyə. Orda da çox ciddi nüanslar var. Birinci nüans ondan ibarət ki biz gedənlərə qayıtma deyə bilməyəcəyik. Ya. Bu penəkhə qoğuna təsbit olunub. Onlar a, deyəcəklər ki, belə əsaslandığı üçün gərginlik oldu, biz təhlükəsizliyimizi tələb etdik və biz geri qayıdırıq. Yəni o Skot dediyimizin o sual bizə aiddir. Biz nə qədər maraqlıyıq ki, əlməllər gəzəcək, o məsələni müzakirə etmək, ikinci aspektli müzakirədir ki, biz e, biraz rasionallıq məsələ yanaşmanın tərəfdəyəm. Azərbaycan dövləti olaraq biz e, Qarabağdan köçüb gedən Qarabağda doğulmuş və hətta SSR dövründə orada yaşanmış, SSR dövründə də yaşanmış, e, ailələrin burada doğulmuş övladlarının da belə geri qayıtmaq istəyini qarşıla bilməyəcək. Amma onlar o şərtlə ilə geri qayıda biləcəklər ki, Azərbaycan vətəndaşlığı qəbul edir. Müraciətlərində elə ki Ermənistan pasportudur. Gərək çünə eləyələr. Deməli, burada müxtəlif hesablamalar nöqtəsi olublar. Bunların biri 89-cu il əhali səyahəti alınmasıdır və s. Yani, müxtəlif siz datalara sökənə bilərsiniz ki, çim və azərbaycan vətəndaşı da olmaq üçün müraciət etmək hüququna malihdir. Yox, yəni bu hüquq onda yaranıb ya yox. Yəni bunu eləyə bilərsiz. Və bu hüquq yarananlara, əgər sizin meyarlara ya, cavab verən ermənlər varsa və onlar geri qayıtmaq istəyirsə, siz bunu imkan elə bilməyəcəksiz. Bu birinci aspektdir. İkinci sual ondan ibarətdir. Onca dedim hələ proses başa çatmayıb. Yəni nə qədər köçməyi önəmli deyil, əsas odur ki, nə qədəri qayıtmaq istəyəcək. Bu bir, ikinci aspekt nədan ibarətdir? ha orada erməni qalacaq mı mən düşünürəm ki bəli əlbəttə qalacaq bu a, ən azı rusiyanın maraqlarını a, təmin etmək üçün hesab edirəm ki orada bir qrup erməni qalacaq bununla bağlı məsələdir yəni tam getməyəndəm mən... Ya Rusya dedikdə yəqin Rus sərfik kontentin varlığının nəzərdə. Amma onların da cəmi 2 il müddəti qaldı. Çünki biz uzatmasaq 2 ildən sonra getməlidilər. Mən o başqa aspektləri biz danışarıq onu. O da problem. Sadəcə iki sual verdim ki, iki cavab verdim ki, yəni bəli. Qayıtmaq hüquqları yaranacaq. Var hərdə belədir. Və biz bundan imtina edə bilməyəcəyik, amma öz şərtlərimizi qoymaq imkanımız olacaq. Biz şərtlərimizi qoyacağıq və oşaqları əməl edənlər qayda biləcək. Mən də hesab edirəm ki, Zəhir bəy, yəni mən razıyam sizin fikirlərinə. Yəni mənim şəxsi fikrim razılaşmaya da bilər. Qayıtmaq istəyənlərin görünüş sayı çox olmayacaq. Burada başqa bir məsələ çıxır. Çox, çox mən... önəmli bir məsələyə toxundunuz, bu daim gərgin vəziyyətdə qalma məsələsi. Relçin El bəydən də onu soruşmaq istəyirdim ki, əslində həqiqətən, Zəhir bəy dedi, bunlar məntiqi davranan saytlarla. Ba, indi düz deyəm, əkcə mən də baxıram Erməni saytlara, YouTube-da izləyirəm. Bunlar həqiqətən 35 il müzakirəyə başlamayıblar. Biz bəzən 90-cı illər biz hər zaman müzakirə, nəyə sərf elədi, nəyə düz elədi. Məsələ fikirləş ki, bunlar bu təxribata başlamasaydılar, separatçılığa başlamamasaydı, yaşayırdılar da. Bütün hüquqları da qorunacaqdı. 120 min demirlər, 300 dəşi de, de, rahat yaşayacaqlar Azərbaycanın tək. Bunlar bundan məhrum elədilər özlər. Bizə qarşı qətliamlar törətməklə. Bir məsələ də buradan maraqlıdır bu süs sazçı ilə bağlı məsələ. Məsələn mən də yazılarımda vurğulayıram ki, əslində Paşinyan üçün müsbət bir zəmin var ki, Qarabağ yükündən qurtuldu da özü də qurtulmalıdır. Yəni indi artıq ona mane olmur Qarabağ. İndi Beşəndə Granada İspaniya ilə Granada arasında Azərbaycan prezidenti İlham Əliyevlə görüşdür. Mən demirəm bu görüşdə nə ismizlana bilər. Amma belə perspektivsizə yaranım, çünki Paşinyan ilanın axırına qədər Azərbaycanla sülh sazişini imzaladı. Yoxsa ona mane olan amillər var elə. Mənim şəxsi fikrim ondan ibarət ki, əgər hər <coughs> şey Paşinyanın şəxsən özündən asıl olmuş olsaydı, sülh sazişinə artıq imza atmış olmalı idi. Yəni sizin dediyiniz kimi e, sülh sazişinin imzalanmasına mane olan ə kənar faktorlar həddindən artıq çoxdur. Eee geri qayıdaraq onu vurğulayım ki, bildiyiniz kimi bayaq dediniz ki, təhlükə qalır mı deyə o onların bir Qarabağda təmsilçisi var idi. Keçmiş dırnaq hə, ambuçmenləri, hə, insan haqqları müvəkkili. Sonuncu açıqlamasında deyib ki, şey o ləğv qondarma qurumun ləğv olunması ilə bağlı ə, sərəncam qeyr-qanunidir. Yəni bulların beynindən bu çıxmaz. O ki qaldı sülh saziyinə gəldikdə. O da maraqlıdır. Onu da biraz açaq ki bunu, bunu tək o demib mən bayaq verlişə şey gəlməmişəm. Başqa ermənilərdən də eşitdim. Yavaş-yavaş ora qayıdırlar. Zəmin hazırlayırlar ki gələcəkdə yenidən Azərbaycan Zaur bəyin dedi, permanent mübarizə üsulları ki biz əl yeri qoyaq. Yenə də Azərbaycanla mübarizəni bu səpkidə davam etdirək. Yəni bunlar erməni Siyasi ideoloji düşüncəsi elə formalaşıb ki, 100 illik boyunca. Bunlar üçün bir hədəf var. Baş, qonşunun torpaqları hesabına böymək. Böyük Ermənistan filan fəsməkan və bunun üçün də istənilən e variantdan istifadə eləməyə hazırdılar. Fırıldaqdan, cinayətdən, terrordən, e, xarici qüvvələrin köməyindən, hər şeydən istifadə eləməyə hazırdılar. Yəni məsələnin məzmunu belədir. Bu məşrubundan faşisti var, Nijdə. Saytlarda deyir, Nijdə deyir ki, bir ermənilin bir günü Türklə mübarizəsi keçməməlidir. Bəli. Beyin o cür e, for formalaşıbdı. Yəni nə qədər Türk milləti mövcuddusa və onun da qonşuluğunda erməni varsa, bu erməni türk millətinə düşmənçilik eləmək eləməyəcək, özünə borc olaraq, tarixi borc olaraq götürür və belə də davam eləyəcək. Bu ermənilər Cənubi Qafqazda nə qədər mövcud olacaqlarsa, Azərbaycan dövləti üçün müəyyən problemlər və təhlükələr mövcud olacaq və biz buna hazır olmadıq. İndi sülh müqaviləsinə gəldikdə, mənim şəxsi fikrim ondan ibarətdir ki, hazırda sülh müqaviləsi uğrunda oğrunda. Beynəhaq siyasi iradə mərkəzləri mübarizə apardılar. Xatırlayırsınızsa bir müddət əvvəl Rusiyanın rəsmi dairələri, hökumətdə təmsil olunan rəsmi şəxslər bildirirdilər ki, Azərbaycan və Ermənistan arasında sülh sazişi imzalamaq üçün minbiş şərait yoxdur və bunu tələsik eləmək olmaz. Amma Qarabağda anti-terror tədbirləri keçirildikdən sonra Kremlin bütün təmsilçiləri bildirirlər ki, artıq mümin bir şərait var, ən yaxın müddətdə bunu həll etmək olar. Hətta faiz verir e, Rusiya rəsmi dairələri ki, e, müqavilənin imzalanması üçün müqavilələrin müddəalarının razılaşdırılması 70%-ə çatır. Kremlin marağı nədir bunda? Sizcə. Deməli bir oyun gedir. Bir işdə, istə... yəni burada məsələ nədir? Amerika Birləşmiş Ştatları Qərb, Avropa Birliyi çalışır ki, sülh müqaviləsinin imzalanması məhz onların patronajlığı altında baş versin. Rusiya bununla razılaşmır, bilir ki, e, bu bölgədə arbiter rolunu həmişə mən oynamışam və bu iki dövlətin arasında sülh sazişi imzalanacaqsa, mənim vasitəçiliyimlə olmalıdır. Və Moskvada yox, Sochi-də imzalanmalıdır. Hə. Deməli, məsələnin məğzi nədən ibarətdir? Burada məhz həmin sülh sazişinin imzalanmasında kim vasitəçi olacaq? sualına e, cavab tapılması uğrunda bir mübarizə başlayıb çünki e, bu sülh sazişinin imzalanmasına imzalanmasında vasitəçi olan həmin e, sənədin hüquqi güvəsinin işləkliyinə garant e, təminatı. Yəni tərəf Cənubi Qafqazda da öz maraqlarını ifadə etmək üçün inkişaf etdirmək üçün şans qazanmış olur. Maşə savaş, mübarizə bunun üzərindədir. Yəni qısat desə böyük dövlətlər müxtəlif <coughs> adı altında təsir dairələri uğrunda mübarizə məhəlləri. aparırlar. Burda bir sa savaşa giriblər. Oyunçuları da sayaq də. Rusiya, Amerika Birləşmiş Ştatlar, Avropa Birliyi, Türkiyə, İran. Hə, bəli, hətta mən sizə deyim, kim belə işin içinə artıq son vaxtlar dirməyə başlamış. Bəli, bəli, için də Və, çox maraqlı olur. Ə, belə deyim, Zəngəzur dəhlizi uğrunda gedən mübarizədə Dört dövlət bir tərəfdə, dörd dövlət bir tərəfdən mübarizə apardılar. Amerika Birləşmiş Ştatları, Fransa, e, İran, İran və Avropa Birliyi bütövlükdə Avropa Birliyinin hə. əsas qismi Zəngəzur dəhlizinə məsəl özlərinin nəzarət eləməsini istəyirlər. Bu dəhlizə e, e, nəzarət eləmə şansları az olduğuna görə buna müqavimət göstərdilər. Amma Rusiya, Azərbaycan, Türkiyə və e, Çin digər tərəfdə yer alıblar və Zəngəzur dəhlizinin açılması bu 4 dövlətin maraqlarına daha çox cavabdır. Bura mərkəzi Asiya türk dövlətlərini də mənəcə daxil edə bilərik. Hə, təbii, təbii. O ikinci dərəcəli də e, dalğa dia qruplaşma dia. Yəni Çin və Orta Asiya ölkələri Avropa ilə birbaşa Zəngəzur dəhlizindən keçmək şərtiylə iqtisadi, ticarət əlaqələrinin qurulmasında maraqlıdır. Yəni bu tarixə qayıtsaq böyük ipək yolu dedikləri bu marşrutun açılmasında maraqlıdır. Amma Fransa başda olmaqla əslində biz Fransanı Erməni-Fərəs dövlət kimi qəbul edirik, amma Fransa nə qədər Erməni-Fərəs dövlət olmuş olsa belə, Fransanın özünün şəxsi maraqları, özəl maraqları var. Cənubi Qafqazda birinci maraqlar ondan ibarətdir ki, Fransa Cənubi Qafqazda Ermənistan üzərindən yerləşib burdan çox böyük bir pay qazanmaq niyyətindədir. Həmin Zəngəzur dəhlizindən o digər tərəfdən Zəngəzur dəhlizi ilə bağlı və Cənubi Qafqazın gələcək inkişaf perspektivləri ilə bağlı gələcək proseslərdə Fransa bəzi Avropa ölkələrinə xüsusilə də Böyük Britaniya ilə ciddi rəqabət halındadır. Bildiyiniz kimi Böyük Britaniyada səhnənin arxasında durmuş olsa belə çox da e, aktiv görünməsə belə Zəngəzur dəhlizinin əsas tərəfdarlarından biri sayılır. Yəni bütün bunların hamısını e, yan-yana düzlükdə, düzlükdə. Azərbaycan və Ermənistan arasında sürç sazişinin imzalanmaması üçün heç bir e, problem görünməsə belə əslində bu problemi yaradan kənar qüvvələr kanal güvvələrinin arasında gedən geosialitik mübarizə, geosialitik toqquşmalar və giostrateji hədəfləri onların e, o qədər çarpaz şəkildə toqquşub ki, və bizim Azərbaycan Cənubi Qafqazı da faktiki olaraq Həmin toqquşan maraqlar Gürov vəziyyətinə salmış kimi gördüm. Yəni onda etməksiz. O qədər də ümidli deyilsiniz də ilin axırına qədər bu imzalanması ilə. Vallahi son baş, baş verən hadisələrdən və proseslərin bu qədər sürətləcərim eləməsini nəzərə aldıqdan sonra ümidlərim kifayət qədər yüksəkdir və hesab elirəm ki, e, böyük ehtimalla bütün e, müqavimət e, gücləri dəf edilməklə Əm, amma mən ağam marta qədər mən bu məsələnin bitəcəyini e, inanıram. Zərbə siz necə düşünürsüz? Mümkün bir az ehtimal var mı? Mən biz təqlib baxıram. Buyurun, buyurun. Yaza bilə bilər. Bir az fərqli baxış nöqtəsi. Buyurun, buyurun, buyurun. eşidək. Ümumiyyətlə sülh müqaviləsi bizə lazımdır. Maraqlı sualdır, düşünürəm ki, bu sual üzərində də düşünmək, düşünmək olar. olar. Prinsipdə bizim əsas problemimiz Qarabağla bağlı, onu da həll elədik süs onda eyni sualı o bir məsələlər də verə bilər. Zəngəzur dəhlizi lazımdır. Sərhədlərin müəyyənləşməsi lazımdır. Heç bir yeri gəlmişkən sülh müqaviləsi imzalanmayana qədər Zəngəzur dəhlizi ilə bağlı heç bir addımın atılması gözlənmir. Amma, amma Zəngəngəzur dəhlizi ilə bağlı da bizə lazımdırmı zəngəzur? Lazımdır çünki bizim hansı bir ə, ə, nəqliyyat dəhlizimiz var Bakı-Tiflis-Qaz, İranla bağlı Erdoğan Naxtəvan'dan gəl dedi. Yəni Paşinyan razılaşmasa, İran variantı. Düz İran variantı belədir ki, düzdür, İran də də Cənay Azərbaycandan keçir. Memorandum keçən martda biz İranla imzalamışıq. Bu suallara cavabınız necədir? Mən Bəli. düşünürəm ki, artıq bizim su sazişi ilə bağlı Ermənistandan təmannamız əvvəlki səviyyədə deyil. Ermənistandan gözləntimiz də əvvəlki səviyyədə deyil. Siz bizim rəsmi açıqlamasına baxsanız, Yəni onu kontent analiz eləsə, yəni sırf psixoloji tənqid subyektivdirsə, ancaq nədir? İntegrasiya bu landa Qarabağlıların Ermənlilərin təbii keçsizliyi, Ermənistanla dövlət tərəsi münasibətlərinin normallaşması arxa plandadır. Son bir həftəyə baxın, 10 günə baxın. Və bu ona deməyə əsas verir ki, biz bu məsələdə özümüzü çox rahat hiss edirik, əvvəlki dövrdən fərqli olaraq. Ermənistanla su sazi imzalanmayacaqsa da imzalanmasın. Əgər biz o paradiqmanı qəbul edirik isə. Əslində bir məsələ var ki, üzməyə bilməməklə özünlərində problem yaradır. Məsələn, çox dillər ki, indi qorxu içindədirlər ki, Azərbaycan Qarabağdan sonra Qərbi Zəngəzur ad. Mən deyirəm də, de? biz Azər... bu, bu Qarabağ Azərbaycan seçim... daxili kimi tanımırsansaz, biz niyə Qərbi Zəngəzur elməliyik? Biz seçik açıq bu Ermənistanın xeyl dərəcədə, yəni Ermənistan günahı üzbətindən yaranan mənim bir geosiyasi şəraitlər nəticəsində oldu. Çünki Azərbaycan dəfələrlə deyirdi ki, beş şərt irəli sürürük, gəl imzalayaq. Aydındır biz müəyyən qədər Ermənistanın məhdudiyyətlərini də başa düşürük, lakin və mən də əzəm şən dəfələrlə demişdim ki, əlbəttə paşina feyzdəcə cəsrətli liderdir, lakin artıq elə mərhələyə çatdı ki, bu cəsrət sözdən praktiyaya keçməliydi. Yəni cəsrətli liderdən daha artıq şey gözlənir. Nənci ilə cəsrətli lider olmaq. Yəni, tarixi bir cəsarət görsən, mələcib hmm. bunu imzasızdır. Təsir ki o bunu edə bilmədi. İndi tarix göstərəcək. Bizdə o qədər informasiya yoxdur. Onu obyektiv edə bilmədi ya doğrunsu subyektiv amillər də oldu. O ona qiymət vermək istəmirəm, çünki açıb onuma bilmirəm. Lakin mən biraz fərqli ə nöqtəyə nəzərdən çıxışı edirəm ki, yəni burda bir dənə də sual verim, sizin cavabdan Elçin dediyinizlə bağlı o müqaviməti qırıb Azərbaycanla sülh sazişi tut elinə axırına imzalamaqda maraqlıdır mı Paşinyan? Bu çox açıq deyim, çox strateji sualdır. Mən mən də o nöqtəyə nəzərdən çıxışı edirəm ki, Paşinyan bundan maraqlıdır. Yəni e, Paşinyan bundan maraqlıdır, yəni onun düşünürəm ki, onun e, bununla bağlı riskləri aradan qaldıra bilsə Ova tərəfdaşlar burada əsasən Amerika Birləşmiş Ştatları nəzərdə tutulur. Ova tərəfdaşlar bu riskləri aradan qaldıra bilsələr, sülh sazi imzalanmağı ilk növbədə Paşinyanla çox Amerika Birləşmiş Ştatlarına lazımdır. Bu dəqiqə sülh sazişin əsas ə, yəni hal-hazırda xüsusən də indiki parametrlərdə daha çox imzalanması Vaşinqton tərəfindən çalışır, çünki bu Ermənistanı əsas müttəfiqə çevirməyə çalışan Vaşinqton üçün əsas istindən nöqtələrindən biridir ki, Azərbaycanla münaqişəli vəziyyət aradan qaldırılır və Ermənistan artı ə Washington görünlü kurs seçməkdə bir xeyir dərəcədə riskləri azaldır. Bu, yəni bil. əgər süzsas ş imzalanarsa, bu Amerika'nın tam maraqlarına dəyirsiz cavab verir. Mən hesab edirəm ki, indiki halda süzsasın əsas sponsoru, əsas dəstəhçisi, onu dəstəkləyən hal-hazırda Amerika Birləşmiş Ştatlarında çıxış edir və bunu yerə qeyd etdiyim üçün bölcəməyə də qeyd elədik. Bunu Qərb platformasında və Qərb bağışı əks olunmaqla icra olunmasına çalışır. Başqa məsələ ki, biz bunu alternativ olaraq eyni zamanda Rusiyada da çalışırıq, amma Biz indi burada iki maraqlı vəziyyətlə üzləşirik. Bizim üçün fərqi varma? Var, fərqi çoxdur. Fərq Rusiyada yoxdur, artıq çoxdur. Bu məsələni izah edim. Həmen izah edə bilərəm. Bu fərq sülh marramlarının rolu ilə bağlıdır. Əgər qərb platformasında və qərbün gördüyü şəkildə bu sülh sazişi imzalanacaqsa, A burada artıq Rusiyə sürməramları ilə bağlı müddətli bir müddəalar olacaq. Yəni konkret öhdəlikləri nəzərdə tutan, Rusiya sürməramlarının rolunu, məhdud rolunu nəzərdə tutan və məhdud təchizatını nəzərdə tutan belə bir maddələr olacaq. Vaxtı Qermansstanda buna çalışır. Amma bu Moskva platformasında imzalanarsa, bu əksisi baş verəcək. Yəni biz e, Rusiya sürməramlarının geniş rolunu, onlar üçün geniş təminatı e, və onların regionda qalmaq imkanları necə qutulacaq. Yəni, amma cari rejonda erməni qalmayacaqsa o hərbi kontingent qalma mən, mən yenə dedim yəni hərbi kontingent hətta o pis olsa 10 erməni qalsa da belə yəni bu siyasi məsələdir hüququ məsələ deyil yəni biz <hazı> iki şeyi bir-birindən təhlükəyə almadığımızdan gəlin belə danışaq da hal-hazırda BMT sülhvarlıq qüvələrinin orada qalmasının bizə təhlükə yaradıb-yaradmaması bir başqa mövzudur amma indi bir o, o barədə də əgər istəsəniz öz fikirlərimizi bölüşərik lakin biz cari şəraitdən çıxış eləyirəm qeyd edim ki 2 Majistral xətt var, Karkaqti və Rusiya xətti. Və bunların standart maddələri var. Burada biz 6-cı maddə dediyimiz maddə, yəni Rus Ermənlərin irəlisidir, 6-cı maddə var. 6-cı maddənin ə, məzmunu xeyli dəyişdir. Reallıq onun məzmunu xeyli dəyişdir. Ermənləri istədiyi şəkildə o məzmunda ora düşə bilmir, çünki ə, dediniz kimi cənab prezidentin təbiri artıq çorba-jorba oldu. Hı. Dırnaq arası artıq və artıq o terminologiyadan və sair istifadə etmir. Lakin 6-cı maddənin 6-cı bəndinin velədi məzmunu artıq Rusiya Sülh Məramlı qoyulanın rolu ilə bağlı olacaq. Mən düşünürəm ki, ruslar platformasında, Rus Moskva platformasında baxışında bu imzalanarsa, bu məsələlər hansı formada əksini tapacaq. Şərt ki ilk ürdə Rusiya Sülh Məramının adı çəkilsin, orada da formioloqlar istifadə olunula bilər ki, o formioloqlar sonradan Rusiya Sülh Məramlı qoyulanın buradakı gələcək rolunu müəyyənləşdirən əlavə saziş tələb edə bilər vəcib. İkinci bu yəni rusların baxışı. Əgər qərb baxışına baxsaq, bəli, qərb baxışında da ə, elə bir ə, dediyim kimi bu 6-cı bənd, yəni ki, bu ə, hansı ki, burada Qarabağ bölgəmizdə yaşayan ermənilərlə bağlı olacaq, hansısa formada. Ə, və orada qərb baqış indi artıq başqadır. Yəni onların bağışı artıq bəllidir, nədir? Vaxtaşırı missiyalar təşkil oluna bilər, müşahidə ola bilər, Avropa Şurası nəsə monitorin qeydlətləri tətbiq olunarlar və sair ilə axır. Yəni bu cür məsələn BMT-nin yeri gəlmişəndə BMT-nin rolu orada əks oluna bilər. Hansı cəhətdən hökumət buna müsbət yanaşır yəni, və BMT-ni Bəli, BMT-ni buraxdı. Yəni bu tipli şeylər ola bilər. Ruslar əksinə BMT ilə rus öz parallellərini sala bilərlər. Yəni öz rolları növbə olur. Burada bu mübarizə gedir. Yəni belə bir şəraitdə, belə bir şəraitdə ə, Sülh müqaviləsinin imzalanmaması da Azərbaycan üçün çox yüksək risk daşıyır. Razıyam. Hə, yüksək risk daşımır əksinə bizi e, Ermənistanda təziqalatlar saxlayır, Avropa İttifaqı özünü a, çətin vəziyyətdə qoyur, çünki müşahidə missiyasını saxlamalıdır dövlətlərarası sərhəddə. Yəni sülh sazişi imzalanarsa artıq bu müşahidə missiyası geri çəkiləcək, Avropa İttifaqının yeni rolu müəyyənləşəcək. Amerika Birləşmiş Ştatlarda artıq görürsüz iştirakını gücləndirir və Yuseydin xüsusi missiyası Sevic misiyası yerləşdiriləcək Ermənistan ərazisində bütün bunların hamısı Paşinyanın iqtidarını qorumaq üçündür, Paşinyanlı hakimiyyətdə saxlamaq üçündür və Paşinyanın götürdüyü kursu möhkəmləndirmək üçündür. USAID misiyası ona görə gəlir ki, qaçqınlar Paşinyana problem yaratmasın və nə mümkünlüyünü eləyəcəklər, nə qədər pul lazımdır o qədər verəcəklər, nə qədər yerləşdirmə lazımdır o yerləşdirəcəklər, kim nə qədər pul istəyir qaçqınlar hər hansı verəcəklər ki, bu sakitcilik olsun və qusub. Bu Amerika üçün də çox az bir maliyə var. Yəni Amerika üçün bu, yəni 70 minlə hə, neçə min olarsa qaçqını idarə etmək adi bir şeydir. Yəni onlar üçün bu problem deyil. Yəni bu sakitləşdirməyə çalışdıqla Çox güclü geosiyasi rəqabət gedir Ermənistan üzərindən, əlbəttə bütün Cənub Qafqaz üzərindən. Və lakin usulsuzluquna bağlı yenə deyirəm, biz baxırıq Cazbucanın mövqeyi burada əvvəlki baxanda xeyri dəyişib. Yəni bu da imkanlar yarandı. Antiterror üçün... əməliyyatından sonra. Bəli. Ermənistan imzalayar, imzalayar bizim şərtlərlə. Yəni, i̇mzalamaz özünə ziyan edir. Yenə imzalamaz. Azərbaycan üçün, Azərbaycan üçün indi iki hədəf. Antiterror lokal anti terror əməliyyatlarının nəticə sonra ə mimçur riskləri aradan qaldırmaq. Söhbət diplomatik risklərdən, siyasi risklərdən, beynəxalq risklərdən gedir. Bu barədə də əlbəttə biz danışacağıq. Yəni təzyiqlərin neytrallaşması. Əslində bir formulda var, Elçin bəy, Cərbəy burada dedik, Qərblər Rusiyasız da qeyd etmişdiniz. Qərblər Rusiya arasında gedən mübarizə. Sponsor, yəni bu işin əsas vasitəsi kim olacaq? Sülh sazi. Bundan da çox şurasıdır. Şey Cərbəy Rusiyadan gələn təhlükələr izahatdı Qərbizə. Amma əslində ara, a, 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 aralıq bir formulda var Gürcüstan. Cənab bu Qafqazın üzündə. Özəl Gürcüstan baş naziri Irakli Qaribaşvili ikinci Qarabağ müharibəsindən sonra az qala hər ay hayqırır ki, gəl Tiflisdə görüşə. Azərbaycan tərəfi buna razıdır. Hətta bir dəfə görüş oldu xarici işlər naziri Azərbaycan Ermənistan Gürcüstanda görüşlər. Amma dalı gəlmədi. Qaribaşvili Bakıya da gəlmişdi Gürcüstan, Ermənistan. Prezident İlham Əliyev qəti dedi, biz razıyıq. Hətta prezidentin xalqa müraciətinə bir təklif də var. Ümumqafqaz ev üz Ermənistanla buna yanaşmasa da üçüz-üçərlü üç formula da var. Amma mən də deyə bilərəm gəcsin Gürcüstan aralıq bir formuldur, Qafqazın dövlətidir. Nə Rusiyandır, nə də Qərbindir, bir aralıq formuldur. Mən bir başqa bir məsələyə toxunmaq istəyirəm. Zarar bəyanatı dedi beynəlxalq missiya. Va indi Qərbdə bəzi Ermənpələs mərkəzlər tutublar ki, Azərbaycana Qarabağ bir beynəlxalq missiya göndər. Hətta Amerika dövlətçi Antony Blinken İlham Əliyevə zəng getdi, telefon. O da bu məsələyə təona. İlham Əliyev cavabı bu oldu ki, BMT-nin Bakıda ofisi var. Ofisin rəhbəri Cəsin Qarabağ. Yəni bunun əslində mən düşündüm ki, İlham Əliyev bunların beynəlxalq missiya təklifinə rədd cavabı verdi. Yəni mən <coughs> Fransa da bir beynəlxalq missidir, Amerikada da kimlərisədir. Əslində Ermənlər çıxıb gəlirə, gəlir nəyi müşahidəcə. Gələcəklər yəni də haqqı qaydanan sonra Azərbaycan əleyhinə haqsız bir hesabat hazırlayacaqlar. Bu beynəlxalq missiya ilə bağlı bizsiz də bu təcridləri necə neytrallaşdıra bilərik ki, bunlar bizdən belə deyə el çəksinlər. Əslində beynəlxalq missiya mövzu bildiyiniz kimi antiterror tədbirlərindən öncədən mövcud idi. Bunu Ermənistan beynəlxalq platformalarda tez-tez səsləndirirdi və əslində bunu Ermansanın səsləndirilməsində Fransa kimi bəzi dövlətlərin ideyası idi ki, bu səsləndirilsin, sonra bu məsələni gündəmə gətirib Azərbaycanla tərciq vasitəsilə reallaşdırmaq mümkün olsun. Azərbaycan bunun birinci dalgasını antiterror tədbirləri ilə zərasızlaşdırılmış oldu. Sizin dediyiniz kimi, əgər problem həll olunubsa, sən nəyi müşahidə etmək niyyətindəsən və məqsədin nədir? İkinci tərəfi ondan ibarətdir ki, Rusiyanın bu məsələdəki mövqeyi, indiki mövqeyi. Əleyhinədir. Azərbaycanın maraqlarına tam üstünsə düşür və bəyanat bundan ibarətdir ki, əgər Azərbaycanın Xankəndi və ətraf bölgəsində hər hansı beynəlxalq missiya yerləşdirilmək ideyası varsa, Buna yalnız Azərbaycan qərar verə bilər, razılıq verə bilər. Yəni özünü də kənara çəkir, Ermənistanı. Hə, hə, hə. Ermənistanı da kənara itəliyir, başa salır ki, bu Ermənistana aid görünməsi məsələ və bunu ancaq Bakı həll edə bilər. Azərbaycan dövlətinin isə çox maraqlı və prinsipal bir mövqeyi var ki, mənim daxili işlərimə kimsə qarışmasın. Və bu da BMT-nin nizamnaməsi ilə təsdiq olunmuş suveren hüququdur. Yəni əgər Azərbaycan dövləti istəməsə, heç bir beynəlxalq missiya Azərbaycanın ərazisinə 1 metr belə girib heç bir şey müşahidə edə bilməz. Hə, Azərbaycan dövlətinin maraqlarına cavab verə bilər ki, hansısa xarici müşahidəçi gəlsin, gəlsin, görsün və yeri gəlmiş ki, bu yaxınlarda bir qrup müşahidəçini Azərbaycan dövlətinin təmsilçiləri, hətta xatırlayırsınızsa bibisinin e, e, Ə əməkdaşı ə, ə, ə Azərbaycan ərazisində apardığı, yəni Xankəndi və ətraf bölgədə apardığı, Azərbaycan ərazisində apardığı müşahidələrlə bağlı bir video yayımladı və həmin video əslində bizim əleyhimizə ifadələr işlə istifadə elədi. Yəni bu onu göstərir ki, heç bir beynəlxalq müşahidəçi gəlib burada haqlı bir qəçi yənd onu eləməyəcəklər çünki e, hər birisinin e, maraqları var və hər birisi də maraqlarla göndərir onun da məhz e, belə bir şey deyim biraz da bəlkə də bu gün bəziləri qəbul eləmək istəməyəcəklər bütün belə xəf missiyaların e, tərkibi böyük e, ölçüdə hamsını demirəm böyük ölçüdə casuslardan ibarətdir yəni kəşfiyyatçılardan ibarətdir yeri gəlmişsən yəni Avropa Birliyi'nin müşahidələrin də tərkibi Ermənistandakı. Bəli, bəli. Orda da casusların sayı kifayət qədərdir. Və Rusiya ə, o, ə, kontingenti ilə bağlı məlumat toplaması haqqında məlumatlar sızır, yayılır. Bunu həm Rusiya mənbələri, həm Ermənistan mənbələri. Hətta o tərkibə baxanda görürsüz ki, orada ə, daha çox ə, Fransız ordusunda qulluq eləmiş, Avropa, ə, Almaniya ordusunda qulluq eləmiş şəxslər orada yer alıb, Polisində belə. Yəni bu adamlar ə, hər hansı bir missiyada Yəni sözündən belə çıxır ki, ora göndərilən əslində casuslar, Azərbaycanla bağlı məsələləri araşdırırlar. Rusiyanın bölgədəki rolu ilə bağlı məlumatlar toplayırlar. Hərbi baza var məsələdə. Bəli, əlbəttə ki, yəni bu mənim özümdən dediyim bir şey deyil bu. Ermənistan mənbələri belə bunu etiraf eləyirlər ki, ə e, düzdür. Müxalif yönlü e, mənbələr e, iddia edirlər ki, e, ordakı tərkibdə kifayət qədər casuslar e, mövcuddur. Yəni kəşfiyyat xarakterli e, təlim keçmiş adamlar mövcuddur, digərləri də e, olmamışdır. Yəni demək istədiyim ondan ibarət ki, Azərbaycan arasında hər hansı bir beynaxaq missiya yalnız Bakıdan verilən qərarla bağlı ola bilər. O da yalnız O halda ola bilər ki, məsələn, Azərbaycan dövləti uyğun görsün ki, və hə, bu adamlar bir dəfə gəlib orada bir baxsınlar, görsünlər ki, haranı biz dağıtmışıq və ya da dağıtmamışıq. Yeri gəlmişkən mən sizə bir şey deyim, beynəlxalq misiyanın gəlib burdan Azərbaycanın əleyhinə geniş materiallar apara biləcəyinə mən inanmıram. Çünki bildiyiniz kimi Azərbaycan ordusu heç bir mülkü obyektdə zərbə endirmir. Anca xaribe obyektlər vurulub. Xan kəndi şəhəri necə var, yerində durur. Ağdərə necə var, yerində durur. Xocavənd evlər necə var, yerində durur. Sadəcə bildiyiniz kimi bir e, bəzi ermənlər e, e, gedərkən, gedərkən evlərini yandıranlar var. Hətta e, e, o qondarma qurumun bəzi təmsilçiləri burdan tam köçüb qutarına qədər evlərinizi yandırmayın çağırışı verə bilərlər. Yəni özləri yandırırlar. E yəni, orada arxivləri yandırırlar, evləri yandırırlar filan. Yəni Azərbaycan ordusu orada Azərbaycan dövlətinə beynəxalq təcrid e, səbəbi yaradacaq heç bir hərəkətə yol verməyir. Tam təmiz işləyib Azərbaycan ordusu. Bildiyiniz kimi də Xankəndiyə artıq ordu yox, Azərbaycan polisi girib. Orda asayişi təmin etmək üçün artıq qondarma qurum oralara nəzarət etmə imkanlarını itirib, Azərbaycan polisi orada ə görə də qan asayişin qorunması funksiyasının yerinə yetirilməsinə artıq başlayıb. Ona görə də mən cuman eləmirəm ki, biz beynəxalq missiyadan hansısa bir zərər görmək ehtimalımız var. Zahir bəy, bu beynəxalq missiyası bu mövzunu davam etdirərkən, <coughs> yəni bu ikinci Qarabağ müharibəsindən sonra bunlar bu qruplar, bu Fransadakı, Amerikadakı bəzi mərkəzlərdə hətta rus çət. Dünən mən ə, sözüm yarımçıq qalsa da deyim. Dünən mən ki köhnə statuslarıma baxırdım Facebook-da. Deməli, dünənki tarixdə 2 il qabaq, səhv deyəsən, 2 il qabaq özümün statusum qarşıma çıxdı. Sergey Lavrov, Rusiyanın xarici işlərlə. Deməli, 2 il əvvəl eyni tarixdə, dünənki tarixdə Sergey Lavrov deyirdi ki, Atətin Minsk qrupu yenidən <coughs> fəaliyyətə başlamalıdır. İndi tam tərsini deyir Rusiya. Atətin Minsk qrupu Gorbaqov -gör oldu. Bunu dövlət başçısı İlham Əliyevdə. Həqiqətən Gorbaqov idi. Heç bir aktuallığı da indi də qalmır. Yəni bu beynəlxalq miqsada sanki bir Atətin Minsk qrupu kimi bir nəsə yenə də bir qrup yaratmaq istilər. Ba Əlcim bəy burada maraqlı bir məqama toxundu. Ki, hətta biz bu missiyanın yaranmasına hansısa şəkildə razılaşsa belə Elə etməlik o missiyada Azərbaycanın üçün dost dövlətlərin nümayəndələri dost. Macarstandan o Avropa İttifaqından söhbət gedirsən. Həm də uzunmüddətli və qalıcı olmamalı. Bəli, Böyük Britaniya deyir, amma Fransa oru adamlarını doldursa. Almaniya da çox maraqlıdır. Yəni bu günlərdə Fransanın yedəyində sürünür. Almaniya bu məsələlərə qayıdır. Fransa nə deyir? O tutuğu üçünmü təkrar? Bunlar ikinci dünya müharibəsi elə bir zərbə alıblar ki, qorxularından, yəni özlərinə yenə bundan ermərlək bir rəhbər axtarırlar. Nəysə bu beynəlxalq missiyaya biz ümumiyyətlə razılaşmalıyıq, yoxsa elə onu da atək kimi gorba gor olub elə göndərməliyik ki, yox, sizə də ehtiyacımız yoxdur. Biz ə, istəsək də belə onu gorba gor eləyib göndərə bilməyəcəyik ki, çünki o, o, yəni şərtlər və beynəlxalq mühit elə olaldı ki, biz ə, bunu eləyə bilərdik. Əksinə biz bunu bu prosesi idarə etməliyik. A, və BMT missiyası oordan ora gedə bilər. BMT-nin missiyası belədir. Beynəlxalq missiyadan fərqli olacaq. Ona biz Baya, razıyıq. Biz BMT-yə razı olacağıq və biz əlavə missiya zamanla müzakirələr və Azərbaycan şərtləri daxilində gedə bilərik. Amma yəni, burada BMT ilə balı bir bir bizim üçün bir hilə də işlədə bilər. Biz deyirik ki, prezident İlham Əliyev deyir ki, BMT-nin Bakı ofisi. Birdən bunlar Nyu Yorkda BMT-nin Baş Assambleyasında o heyət formalaşdırmazsa və o elçin bəy deyir, ora öz casusdanı doldura bilər. Və biz öz mövqeyimizdə, yəni qalmalıyıq ki, New York deyil, Bakı ofisindən. Əlbəttə biz necə ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi ilə bunu nail olduq, sonda axır-axırda və öz iradəmizi qoyduq. Çünki bu birbaşa da Beynəlxalq Konvensiya məsbəli idi. Yəni ölkələrin suverenliyə hüququ var və e, bunu hamı hörmət etməlidir. Bu həqiqət ki, Beynəlxalq münasibətlərin təməl prinsipləridir. Siz o prinsipi çəkirsə, bütün Beynəlxalq münasibətlər sistemi çökməlidir. Bu birinci aspekt, <coughs> ikinci aspekt indi ki, biz e, soçaq əbəcəsində yaşayırıq. Hər bir kəsin məlumat yaymaq, bütün dünyaya çıxış imkanı. Var. Əgər doğrudan da iddia edildik kimi orada böyük mülki əhaliyə böyük ziyan vurulsaydı, bu artıq bütün dünya bu barədə bilərdi, yazığıdı və faktlar qoydu ortada. 2, yəni kadrdan başqa hal-hazırda heç nə təqdim edə bilmirlər. Yəni ordan minlərlə, on minlərlə insan köçüb, hamısı video, foto çəkmə imkanı var və bunların heç biri hal-hazırda. Gürcü Gürcüstanın baş naziri belə heç bir gəlirdi bunu bə. Yoxdur. Mülki əhaliyə daşı heç bir. Tə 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 belədir. Bizim e, əsas e, arqument. Dırnaq arası artsağın e, qondarma çorbaçır olmuş qurumun da rəsmi dırnaq arası rəsmi siz e, məlumatdadınız, qeydiyyatlarına baxırsız, belə bir şey yoxdur. Yəni ortada olan fərqlər etik təmizləmə e, etik təmizləmə iddialarının boş və puç olduğunu göstərir. Bu birincisi, ikincisi Siyasətə nə qədər baxsanız, məsələn, Ambekovlaşmış statların bölgəyə səfər edən Dubaylındırlar. Hmm. Onlar düzdür, ə, bəyən qədər Azərbaycanla narazılıq, Azərbaycanda narazılıqla qarşılan ifadələr işlətdilər, lakin bununla belə heç bir etnik təmizləmə fəaliyyəti sözün gətirmədi. Dərmənlər bunu da ə, çox narazı qarşıladılar bundan bağlı məsələdə. Hətta Fransanın özündə də belə siz, yəni bu ə, rəsmi şəxslər, rəsmi görə bilərlərinin heç birinin ə ə ədəbəsənə məs sirf etnik təmizləmə töyrətdi kimi hökm kimi qəti hökm mənasını ifadəsinə rast gələ bilmərsiniz. Yəni o aydının millət vəkilləri, sinat, bunlar deyə bilərlər, bunlardır. Amma söhbət rəsmilərdən gedir və köçən xəttinə, yəni xarici danaz hans istiqamətdən real xəbərdardır və Fransanın burada siyasətini real olaraq praktik icra edir. Yəni, bu tipli qurumlar hətta almanlardan da bunu işlədir. Bu tipli qurumlar bu cür ifadələri istifadə etməkdən çəkinirlər, çünki bununla bağlı fakt, sübut, faktoloji baza yoxdur. Və bu baxımdan Azərbaycan burada çox rahatdır. Bu başqa məsələ ki, ə bu missiyaların gəlməyində dediyimiz geosiyasi mübarizənin bir təzahürü kimi çıxışıdır. Təəssüf ki, budur. Yəni məhz buna görə də burada narahat edən məqam odur ki, insanlar gəlib buradan obyektiv rəy yazmayacaqlar. Yəni obyektiv rəy yazmaq ehtimalı yox olsaydı, bu geosiyasi mübarizənin elementi olmasaydı, problem yoxdur. Kim gəlir, gəlsin, baxsın, yazsın, çıxsın, keçsin. Burada biz bir çətinlik və bir görə-görə gəlmiş. Bu görə-görə gəlmişi yazıbular. Amma ikinci bir məsələ var. biri var, ə, mən yenə bu söyləndə diqqət çəkmərcə. Məsələn, Laçın buraxılış məntəqəsi qoyulanda Amerika Dövlət Məscurları 1 həftə ərzində 3 dəfə bəyanat verdilər. Və məndən də soruşdular, mən dedim ki, "Oğlad, bəyanat başqa şey idi, reallıq başqa şey idi. Maraq başqa şey idi, sözlər başqa şey idi." İndi bu missiyalarda gələcək, gecəcələr, bəyanat da verəcəklər. Gələ də gecəcələr. Burada 2 məsələ var, dediniz ki, daha 2 2 praktik naratçılıq və yaxud Azərbaycan üçün yeni çağırış olacaq 2 məsələ var. Bu nədir? Birincisi bunlar Çox böyük ehtimalla muhacerə hökuməti yaradacaqlar xaricdə indi bu Fransa ola bilər. Ha, hə? yəni, amma bu vacibdir. Yəni Qarabağ Ermənliləri. Nisbətən misiyanın azıbca da mən neqativ rəyləri sadəcə onların mövqeyini gücləndirirəm. Amma bu dediyim kimi biz heç bir faktı diqqətlə qaçırmalı deyirik. Amma prioritetlərimiz də düzgün mənalıdır. Məncə təhlükə əsas hardan gəlir? Birincisi yəni, Ermənistanda yaradacaqlar. Ermənistanda da olacaq, Fransa da olacaq, Nyu Yorkda da olacaq. Aha, Kal bu, kaliforniyada birinci. da olacaqlar. Bu birinci, bu vallar başlayacaqlar yəni eyni simvolikanı istifadə etməyə və s. ilə. Yəni Azərbaycanlıların permanent mübarizəsinin bir istiqaməti bu olacaq. Aha. İkinci çox böyük sayda biz də Azərbaycan Respublikasına qarşı ideyalar qaldıracaqlar. E, hansı ki, onlar e, Qarabağda anlaşda məhrum olublar, Tovuzda məhrum olublar, ailələri parçalanıb və s. ilə. Yəni Avropa İnsan Hakları Konvensiyasının müvafiq maddələrinə əsasən və eyni zamanda yenə hökmdarət məhkəməsinin də ə, yəni nizamnaməsində əsasən xüsusən Ermənistanda artıq ə, bu Roma Statutu statutunun ratifikasiya proseslə başlayıb. Bəli. Biz yəqin ki bunun şahidi olacağıq. Azərbaycan təcrübəsində bu olub Ermənistanın qarşı Çıraqov qardaşlarının Ermənistanın qarşı iddiası olub. Bəli, Laçın vətəndaşıdır. Bəl, Və oradakı öz yaşadıq, gələcəyə gedə bilməmək və s. Bu bu iddialarla qavra biləcəyik. Bizim xeyrimiz edicilir. oldu, amma icra olunmadı. Yox, bəzə ümumiyyətlə orada da biz o, o strateji olaraq çox böyü bizim xeyrimiz oldu. Onun icra olunması əlbəttə dolanda olunmada da bir rolu dəyişir. Olunsa da heç nə dəyişmircə. Yəni ənli sözlərə onlara dair danışmaq bir bir olar. Biraz belə bir hərəkətsizliyi, biraz güc nöqtəyi nəzərdə baxmaq lazımdır. Ümumiyyətlə son vaxtlar belə xətt nəzərdə nə deyilir? Xüsusən də bu 70-80-ci illərdə onu tənqid edirdilər ki, bu arada belə xarx münasibətlər nəzəriyyələri ilə danışa bilərik, hər kəsinə xoş rəftarla baş verir, diplomatlar oturur, hər şeydir. Belə xarx münasibəti gicdir. Belə <laughs> biz də sübut edədik. <laughs> bir arada münasibətlər gicdir. Yəni Qarabağ müharibəsi, antiterror müharibəsi. Ən, ən çox, da yəni. çox da daha çox kimi tənqid edirlər, o Popperi tənqid edirlər, çünki bu açıq cəmiyyət biz danışmalıyıq, və tarixın sonu bitdi, yəni Fukuyama tənqid, Fukuyama da həmçinin ikisi də iki əsas nəzəriçisi o nöqtəyə nəzərdən çıxış edir ki, belə xarx münasibətlərdə ideyoloji səviyyədə danışa bilərik, açıq dünya q əvval ticarət qovladı. Məlum oldu ki, konkret güc varsa istiqamətdir. Yəni bu baxımdan Azərbaycan öz mövqelərini gücləndirən addımlar atmalıdır. Bunlardan biri əyyar beynəlxalq missiyanı biz idarə edə biləcəyik və yaxdakı az ziyanla bitirə biləciksə biz ona da razı olacağıq. Yəni gəlsinlər, keçsinlər nisbətən balanslı versinlər, tarazlı versinlər hesabatı. Niyə? Çünki dediyim kimi biz başa düşürük ki, real məsələlər gücdür. Güc də bundan ibarət ki, hazırda biz 3 qüvvə arasında dərci mübarizə görürəm daha qısası bu Avropa İttifaqı, AB və Rusiya da AB və Avropa İttifaqı eyni platformada çıxış edir. Bir xəttərəbdə danışdım. Bəli, cümləcə. onu. Yəni biz bu, nə qədər ki güc balansını burada qoruya bilərik, güc balansını da qoruya bilərik. Siz o zaman iç-i çəki daşın saxlaya bilərsiniz ki, qolunuz gücdə olsun. Bizim hələlik o potensialımız var və o potensial olduqca da biz düşünürük ki, riskləri önləyə biləcəyik. Riskləri önləyə biləcəyik. Blaşın qeyd, et, qeyd etdiyim kimi, biz düşünmürük ki, ermənlər köçü gətirib bu problem bitdi yox. Bundan sonra çox gərgin informasiya savaşı, diplomatiya savaşı, hüquq müstəvisində savaş başlayacaq. Və mən əminəm ki, Ermənlilər bu iddialarından, bu siyasətlərindən əl çəkməyəcəklər və biz də e, daim onu hazır olmalıyıq və xüsusən mən düşünürəm ki, hərbi əməliyyatlar dövrü böyük ehtimalla başa çatdı. Artıq informasiya savaşı, diplomatiya savaşı və hüquq savaşı başlayacaq. Və biz bu prosesləri idarə etməlidik. Prosesi idarə etməlidik. Mən ə məndə təxmini məlumatlar var. Bu prosesə çox ciddi hazırlıq gedir. Xüsusən asayişin təmin olunması, təhlükəsizliyin təmin olunması ən yüksək səviyyədə və bütün dünyanın gözü qarşısında o tədbirlər həyata keçiriləcək. İndi yəqin ki bu açıqlanacaq, və açıqdan cəmiyyət də bunu görəcək. Məsələt Ermənilərlə Erməndilinlə danışacaq və o məsələləri müzakirə edəcək. Azərbaycan bütün imkanları yaradacaq ki, o hüquqi iddiaların zədin heç bir əsası olmasın. Yəni Ermənlilər əgər burada qalan 2 aspekti deməsə, burada qalan Ermənli təhlükəsiz şəraitdə qalacaq öz evində yaşamaq hüququ olacaq. gündəlik tələbatlar ödəniləcək və belə deyək, beynəxalq səviyyətlə yaşamaq imkanı olacaq. Bu dörd prinsip. Biz bunu təmir eləyəcəyik. O çıq qaldı gəlmək istəyənlərə gediblər, amma gəlmək istədilər və gəlmə hüquqları da var, belə deyək. Və bu hüququ olan insanlar da büyük olan insanlar da eyni qayda ilə qayıtmaq və dediyim kimi Azərbaycan qanunvericiliyi çərçivəsində yaşamaq hüququnu əldə edəcəklər və onlara da həmin bu dörd cəhət e, şamil olunacaq. Bu halhazırda Azərbaycanın yaraşması bundan ibarətdir və buna da dünyada heç kimlə irad tuta bilər. Razim. Ha, nə də bunu qusur eləyiblər. Və biz ə, nə vaxt mən bunu demək istəyirəm və əminəm ki, siz də ə, ekspertlər kimi bunu bölüşərsiz və mənim də sizdən xahişim budur ki, biz bu cezikləri tezliklə təkrarlayaq. Biz erməni lənətindən o vaxt ora bilərik ki, biz doğulana bütün dünyaya sübut edirik ki, biz ermənlərlə dinc bir yaşayışa hazırıq dinc bir cəmiyyət üçün bütün mümkün şərtlər eləmişik. Ermənlərlə Ermənlərlə dinc bir cəmiyyət yaratmaq mümkün elədir və biz bunu bütün dünyaya göstərə bilsək, əlbəttə bu tezliklə yoxdur, zamanla. Onda biz açıqca deyim, Ermənlərin ideoloji bazasında əlindən alacaq və Ermən lənətinin təsirini xeyli dərəcədə yumşaldacaq. Razıyam fürsünə. Yəni biraz indi cəmiyyətimizdə sevinclik, xoşbəxt hiss edir, efvariya var, amma bizə mən sizlə tamamilə razıyam. Gələcək aylarda illərdə gərgin mübarizə yenidən gözləyir. Hərbi hər meydanda da ola bilər təxribatlar yenidən törədə, amma böyük zərbə meydanda biz işimizi gördük, amma diplomatik zəmin informasiya savaşı davam edəcək. Bizə qarşı başqa ölkələrdə təxribat. Buna da mən sizinlə razıyam hazır olmalıyıq. İki ə, mövzumuz da var, bunlara da toxunaq. Bu bir ə, ə, demək, Ruben Vardanyan iləndi, seçiləncə ola bilsin bəziləri izləməy prosesidir. Ruben Vardanyan ə Rus vətəndaşı idi. Aliqan idi. Bir gün onun beyninə yeridir ki, və yax beyninə yeridirlər ki, sən Qarabağa getməlisən və orada ə, ə, belə Azərbaycanın qarşı mübarizənə təşkil etməlisən. Ola bizim Rusiyadakı müəyyən dairələr də əvvəllər onu dəstəylədilər. Keçən il bu vaxtlar idi, sentyabr ayı idi səfərlənməzə. Gəldi Qarabağa ə bir az sağa sola müsahibələr verilirdi amma iki amil onun əleyhinə işlədi və Rusiyanın o mərkəzdən planları da pozuldu. Ola bilsin o mərkəzlər düşünürdülər ki, Ruben Vardanyanı orada separatçı lider edə bilərlər, sonra 90-cı illərin ortalarında olduğu kimi necə ki Koçaryanı Qarabağdan Ermənistan hökumətinə göndər, bunu da göndərə bilər. Amma alınmadı iki amilə görə. Birincisi Erməni cəmiyyətinin onun nüfuzu yoxdu. Heç Ermənistanın ümumi nüfuzu yoxdu. İkinci amil də Azərbaycan rəsmi səviyyədə dedik biz bu adamla təmasa keçməyəcəyik. O bu adam təxribatçıdır. Azərbaycanın konstitusiyasına qarşı, ərazi bütövlüyünə qarşı çağırışlar etdi, maliyyələşdirdi separatçıları və bu həbs olundu. Həbs olundu. İndi də Bakıda həbsxananadadır. Və məhkəməsi olmalı bu adam. O artıq beynəlxalq aləmdə bizə qarşı müəyyən təcridlər də üçün belə başlayıb, onunla bağlı. Və burada çox unikal bir situasiya yaranıb. Sizlə verişdən öncə də bu vaxtlar danışdıq. Ruben Vardanyan Rusiya vətəndaşlığından çıxdı. Rusiyadan artıq açıqlamalar var ki, O ortu bizim vətəndaşımız deyil. Yəni yenə də siz demiş, topu biz atırıq gülüsün. Nəsdir, elin cinayət törədici. Amma indi Kremlə də yaxın olur bax bu adam var. İndi belə çıx bu adamı daha çox Amerika müdafiə etməyə girişib. Amerikadan dəstəy aksiyaları gəlir. Yəni bu biz bu adamı belə sərbəst buraxa bilmərik. Nə qədər təzyiq olsa da. Bu adam cinayət törətdi. Sizim də iki hərbçimiz hələ də ermənisdə girovluqdadır. Düz amnistiyadan çox danışılır beynəlxalq Azərbaycan güc separatçılara bağışlanmalı idi. Amma biz Ruben Vardanyan, Aray Karotunyan, Arkadi Kukasyan, Samuel Babayan düz o qaşdı və bunlara amnistiyada bağışlayanlar ya bunlara məhkəmələri olacaq və cinayət məsuliyyətinə cəlb olunmalıdır. Mənim bildiyimə görə Azərbaycan dövlətinin əlində təxminən siyahın neçə nəfərdən ibarət olduğunu mənim eşitməyimə görə həm siyah 150 200 nəfərə çat eləyir. Bu 150 200 nəfər heç bir amnestiya hüququndan istifadə edə bilməz, çünki bu adamlar e, bəşəri cinayətlər törədiblər. Yəni soyqırımlar törədiblər, e, insanların kəsilib doğranılmasına qədər iyrənc dəhşətli cinayətlər törətmiş adamlardır və bu adamların məhkəmə olunması üçün Azərbaycan dövləti və hüquq mühafizə orqanları artıq e, e, fəaliyyətə başlamış görünürlər. Və bəzilərinin haqqında cinayət işləri var, bəziləri beynəxalq axtarışa veriliblər və onlardan biri də e, təbii ki, e, dediyiniz e, Ruben, Ruben Vardanyan'dır və bu adam Dağlıq Qarabağda cəmisi 1 il olub. 1 e, il, cəmisi 1 il olub. Avqusta gəlib və sentyabrda da həbs olunub. Yəni keçən ilin avqustunda gəlib. Avqustun sonları idi, bəli. E, bu 1 il ərzində bu ərazidə olub və e, onu da sizə deyim ki, bu adamın e, kimin nəsad dəyişdirilmə ehtimalına mən real yanaşmıram. Çünki əgər e, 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 Azərbaycan e, prokurorluğu e, Kiminsə haqqında 3 aylıq, 4 aylıq həbs qəti imkan tədbiri seçibsə, deməli bu adamın vəziyyəti kifayət qədər ciddidir. Və onun ittham olunduğu maddə də kifayət qədər ciddidir. Terrorçuluğu maliyyələndirmə maddəsi ilə ittham olunur və Mənim ehtimalıma görə bu maddəyə mən əlavələr olacaq. Azərbaycan ərazisində təbii sərvətlərin talan olunması, terrorçuluğa çağırış, separatizmin gücləndirilməsi, yəni Azərbaycanın ərazi bütövlüyünə qəsd filan bu, bu cür maddələr bu adama əlavə olunacaq çünki son cəmsi bir illik fəaliyyətində bu cinayətlərin hər birisini törədib. Xatırlayırsınız O, yataqlarla bağlı ə, məsələni Azərbaycanın ə, o ekofəallarının Şuşa yolunda durmasının əsas səbəbi Vardanyanın o yataqlarda törətdiyi talançılıq cinayətləri ilə bağlı idi. E. Yəni demək istədiyim odur ki, Vardanyan ə, böyük ehtimalla layiqli cəzasını alacaq və Azərbaycan sübut eləyəcək ki, heç kim milyardları onun cinayətlərinin məsuliyyətindən xilas eləmir və digərlərinə gəldikdə məsələn Arayı Karutinyan <coughs> Bərdənin və Gəncənin vurulmasında xüsusi rol oynamış adamdır və bu adamın amnistiyaya e, özü etiraf etmiş. Bəli, etiraf eliyi e, və e, haqqında beynəxaq axtarış filan hər şeyə indi bu adamın amnistiyaya düşmək ehtimalı sıfıra bərabərdir. Və eləcə də digə e, Balasanian, Xocalı e, soyqırımının törədilməsinin baş e, səbəbçilərindən biri və baş iştirakçısıdır. ən böyük qatil elidir. Bəli. Və bu adamı indi amnistiyaya çoxsa ki Amerika Birləşmiş Ştat Amerika Birləşmiş Ştatlarının qarşısına hüququn sənədlər, cinayət araşdırma sənədləri qoyulacaq. Bildiyiniz kimi David Babayan Azərbaycan hüquq mühafizə orqanları tərəfindən Bakıya çağırılır. Dərbət olunmuyor ba? Çağırılıb ki, gəl araşdırmalarda e, ifadə ver və bu adam da Şuşaya gedib təslim olub, ifadə vermək məcburiyyətindədir artıq ə, Azərbaycan dövlətidir. Yəni bu bu proses artıq başlayır. Kim ki cinayət törədib, o adamlar üçün heç bir Azərbaycan qanunvericiliyi elə adamlar üçün amnistiya nəzərdə tutmur. Amnistiya kimlər üçün nəzərdə tutulur? Əlində silah olub, vurub Azərbaycan ordusuna qarşı əsgər əmr yerinə yetirib. Bunu anlamaq olar ki, komandiri əmr eliyib, atəş açıp bulları anlamaq olar. Amma bir adam gedib Xocalda insanları uşaqdan böyüyə kəsib doğruyubsa, kəsib doğruyubsa, bunun barəsində hansısa qərar ola bilər ki, bir adam əmr verib Gəncədə yaşayış evlərini raket zərbəsi endirib endiribsə, bu adamın amnistiya hüququ yoxdur ki. Yəni demək istəyirəm ki, bir 150-200 nəfərlik belə qaçı bəşəri cinayətlər törətmiş şəxslər var. Yəqin ki, böyük ehtimalla bunların hər, hər birisi və onu da sizə qeyd edim ki, bunların əksəriyyəti sizin dediyiniz Samuel Babayan və o, o, bir e, terrorçuların rəhbərlərindən bir e, hərbi istisna olmaqla, polkovnik idi deyəsən, o adı unutdum. <coughs> Təslim olmaq istəməyən şəxslər nəzərdə tutulan bu 2 şəxs istisna olmaqla onların böyük əksəriyyəti hazırda Xankənddə çıxa bilmir qaça bilməyiblər qaça bilmədilər indi bunların hər birisi çıxacaq yer məlumdur gedəcək yer məlumdur ya oradan getməlidilər həbs olunmalıdılar ya da orada oturub gözləməlidilər Azərbaycan polisi zaten ordadır və Azərbaycan polisi oğlanının hər birisini bir-bir götürəcək təbii ki. Yəni üçüncü yolu var, özlərinə qəsd eləməzlər. Orda bir şey də var, mən sizə bir şey deyim, böyük ehtimalla onların bəziləri, bəziləri şəxsən təslim olmaqda maraqlı olacaqlar, çünki e, özlərinin daxilində e, bir problemin yarana biləcəyindən qorxanlar olacaq. Yəni özlərinə qarşı daxildə onlar ki, çəkişmək içindədir böyük çəkişmədir. Hə. Yəni demək istədiyim odur ki, Artıq 30-5 illik bir dövrdə boz zona yaradıb sürəkli cinayətlər törədən bir dastanın başında duranların məhkəmə olunma mərhələsi gəlib çatır. Məsələn, Elxan bəy, məsələn, siz bilmirəm, mən təxminən 10-15 il bundan əvvəl məndən soruşsaydılar ki, Xocalı cinayətini törədən adamlar məsuliyyətə cəlb oluna bilərmi? Mən bunu tərəddüd eləyərdim cavab verməyə. Ya mənim özüm də çünki, ki, bu biraz ə, çətin su sualdır. Amma bu gün inanıram. Çünki bu gün elə bir şərait yaranıb ki, məsələn, Xaçaturyan artıq həbs olunub. Bildiyiniz kimi o Vaqif idi də, Dağistanlıdır. adı Azərbaycanlıdır. Bəli, hə. O Xaçatıryan. artıq başçıda ifadə verir. Onu da siz dediyiniz verlişdən əvvəl söhbət edəndə də siz dediniz, mən ehtimal eləyirəm ki, təxminən 3 aydan sonra Ruben Vardanyan bütün dünyanın şoka salacaq açıqlamalar, açıqlamalar verəcək. Azərbaycan məhkəməsi qarşısında elə cinayətləri etiraf eləyəcək. Bütün dünyaya o o cinayətlərin necə törədiləyi, kimlər tərəfindən törədiləyi, e. hansı məqsədlərlə törədiləyi barədə elə açıqlamalar, <laughs> etiraflar eləyəcək ki, mən sizə deyim o beynəlxalq səviyyədə Azərbaycana təqiq eləmək istəyənlərin bir çoxsunun ağzı yumulmuş olacaq. Bu hallar həmin adamlar haqqında nə amnistiya, nə də humanizm tələb eləmək eləməyin mümkün olmadığını anlayacaqlar. Zərbək qısa sizinlə fikirlə üzə işləyək. Mən deməli biz dövlət mövqeyinə, Rubin Vardanyan maliyyəsi ilə işləyən ə, təşkilatların, qrupların, şəxslərin ə, fəaliyyətini qarışdırmıyaq. Yəni Rubin Vardanyanı Ay, Amerika vəşmiş tərəflər də dövlət qismində müdafiə eləməyə ehtimal az görünür. Yəni dövlət qismində ehtimal olsun. Yəni, əlbəttə ayrı-ayrı qruplar. -ayrı Ancaq gruplar, şəxsi təşəbbüslər. Ayrı-ayrı qruplar şəxslər, bəli. Hətta bu hesab edirəm ki, bunun içində AB şiyasi hakimiyyətinin ayrı-ayrı nümayəndələri, bürokratiyasının yaxdakı ki, ə, Senat və Nümayəndələr Palatasında ayrı-ayrı nümayəndələri ola bilər. Amma necə ki mən yenə qeyd etmisəm, Laçın buraxılış məntəqəsi quruldu və Amerikalılar bunu kifayət qədər təmkinlə yanaşdı, hətta bunu anlaşla qarşıladılar, hətta bunu dəstəklədilər bu baxında mən yenə eyni qaydanı görəcəm. ayrı-ayrı şəxslərin bəyanatları ola bilər, müxtəlif fikirlər ola bilər, çox böyük ehtimalan görüşlər, aksiyalar, plakatlar vəsait. amma bu real dövlət səviyyəsində təsdiq olunmayacaq. bu bunu başa düşməlik və Azərbaycan dövləti də mənim hesab edirəm ki, sırf öz maraqlarından çıxış edəcək. Yəni, Azərbaycan milli maraqları buraya digər həlli tələb eləyisə onu eləyəcək. Burada hüquqdan çox siyasət işləyəcək. Yəni əgər milli maraqları bunu tələb eləyisə, əlbəttə bunu eləyəcək və ikinci biz də həm də Azərbaycan prezidentinin qətiyyətini də unutmamalıyıq. Və son dediyimiz kimi, proseslər göstərir ki, cənab prezidentin qətiyyətli mövqeyi bir çox məsələləri zamanında həll etməyə imkan yaradacaq. Mən təşəkkür edirəm. Geniş müzakirə apardıq mövzuun bütün aspektlərinə toxunmağa çalışdıq. Hər kəsin zəhməti və sizə zərər bəslədi. Bir nəsə. Az izlə-izə zəng vətənlər. Həqiqətən xoş günlər yaşayırıq. Qonaqlarımız qeyd etdilər. Yəni xəyal belə etməkdə çətinlik çəkdiyimiz günləri yaşayırıq ki, Xoca Xocalı qətliamı törədənlər həbs olunur, məhkəməsi olunacaq. Xankəndinə daxil olmuşuq. Şəxsən mən özüm yəni 52 yaşım var, amma 35 il. Ya yəni, bu bizim qonaqlar kimi yazlıq konfranslarda iştirak edirəm. Və mən özüm də əslində 87-88-ci də bu proseslərin içində olaraq, sonra jurnalist işlədiyim dövrdə də xeyli konfranslarda iştirak edirdim. Ermənistanda 2 dəfə oldum. Prezidentlərinə, üst siyasətçilərinə qədər müsahibələr götürdüm. Və bu qənaətə gəldim gəlsində 90-cı il, həm də 98-ci də. Bunlarla danışıq alınmayacaq, nəticə verməyəcək. Ancaq güc görməlidirlər güc görənlər biz haqlı idi amma bizi eşitmək istəyən də hazır idi Beynəxaqan deməli haqqımızı sübut etmək bizə güc lazımdı o gücü biz 20-25 il ərzində yaratdıq türk elə koordinasiyalı şəkildə ordumuz prezident İlham Əliyevinə bəzifəsi və Azərbaycan ordusu Türkiyənin kiçik ordusu alınmağı gəlmədi modeli biz tətbiq etmədik NATO modeli və Buna nail olduq, kitablar da yazdık müxtəlif. Sanki sinimizdən böyük yük də götürüldü. Ya 35 illik bir mübarizə tarixidir. Amma qonaqlarımız da qeyd etdi, çox da fariya varmıya, qarşımızda yerləgər düşmən var, ona dəstəkləyən müxtəlif xarici mərkəzlər var. Düşmənlə informasiya, psixoloji savaş hələ uzun müddət davam edəcək. Proqramımızı həmişə kimi bazar günü saat 8-də izləyə bilərsiniz. Sağ olun azərbaycan vətənlərinə gələn görüşlərə qədər.